Bilirdin korkmazdı. Bilirdin mertti, dürüstü. Allah'ın sevir, vətənin sevir. Anasın, atasın sevir. Amma bu dərəcədə lap qorxmaz olduğum canından, qanından keçməyi bilmirdim. Anası üçün onsuz da çətindir. Anasının mənim də gözlərinə baxa bilmirəm. Hə. Anası onun şəklini nə gətir? Anasına mən təsəlli verirəm. Məsələn, bilirsiniz, bu bir hər atı anaya qismət olmayan bir şeydir. Mən bunu anasına da deyirəm. Gəl örnək olaq. Necə mübariz gənclərimizə örnək olub. Biz də atası anası olaraq örnək olaq. Atalara, analara. Və bəzən mən burada gələnlərə deyirdim, mənə mübarək deyim. Ağlamaq lazım deyil. Nə qədər göz yaşaqdacıyıq. Mübariz elə uşaqlıqdan vətənpərvər idi. Atası onu belə xatırlayır. Mübariz mənlə gedəndə mən rahat yeri soğarırdım. Amma o biri qardaşlar gedəndə deyirdim, bir dəfə də deyə gəldim, ay mübariz, ay mübariz. Sən ardan alın. Bəhruz mənim başımın gəldi. Bir dəfə də çöldə gecə sahəni suaranda daimla. Daima deyib ki, nə gecə ola, avtomat ola, əsgər olaydım, gecə olaydı, əlimdə silahım olaydı, düşmənləri qırıydım. Daim deyilə bilib ki, bu zarafat eləyir, deyib, elə döyüş günü onları mən də xoşlayıram. Yəni, o heç vaxt toyda, heç bir yerdə oynamıyor. Heç bir yerdə oynamıyor. Amma bir dəfə uşaq olanda... Və o uşaq o əlpa bayramı birinci sınıfa gedəndə, hansı ki, mənə əl çəkməyib və məni axır ki, durqusub oynadı əsgər marşına. Onu da 94-də təzə çıxmışdı marş rəli Azərbaycan əsgər. Mübarizi heç kim toyda şənlikdə qol açıb oynayan görməmişdi. Biraz çəkingənliyi, biraz abırhayası ona mani olurdu. Baxmayaraq ki, Mübariz 22 yaşına çatmışdı, amma bu gödək ömründə bir cavan oğlan kimi hansısa qızı sevdiyini də dilinə gətirməmişdi. 16-17 yaşı var idi. Deydim, kimsə gəlib mənə desə ki, Mübariz qızı istəyir, mən ona əlimlə nəsə verəcəm. Hə, muştuluq verəcəm. Amma yox, heç inanın ki, gözünün ucunla qızlara baxmaq elə bir həvəsi istəyi olmayıb. Necə olub ki, istədiyiniz qız, yəni belə də cavan suallar belə verdik, qayıtdı ki, düzdür, mən ürəm daşlandı, mən də ürəm yumuşaqdır. Mənim də istədiyim var. Amma mənim istədiyim xəbər yoxdur ki, mən onu sevirəm. Amma ilk öncə mənim sevgilim vətəndir. Mən vətənimi sevirəm. Mübarizin tərcümeyi halı bir neçə cümləyə sığar. O, 1988-ci ilin fevralın 7-sində anadan olub. 1994-2005-ci illərdə Əlabat kənd orta məktəbində oxuyub. Hərbi xidmətinə daxili qoşunların ən sayılı hərbi hissəsinin xüsusi təyinatlı bölüyündə başlayıb. Xidməti zamanı çavuş rütbəsi almış və xidmətini 2007-ci ildə bitirmişdir. Onun komandiri Zaur Məcidov tabiçiliyində olan əskəri belə xatırlayır. Əskərləyi seçəndə şəxsən özüm seçirdim. Öz zabit gizirlə heyətini bir yerdə. Xidmət etdiyi vaxtda çavuş olub və çavuş kimi özünü doğrulurdu. Patriot idi. Mən onu təklif eləmişəm ki, qalsın bizim dəstədə, sənin kimi bizə döyüşçü lazımdır. Amma hər dəfə deyirdi ki, böyük bir məmuliyyətlə burada sizlə bərabər xidmət eləyərdim, mənə üçün fəxirdir. Amma ki, mən ön xəttə xidmət eləmək istəyirəm. Əsgəriyə qədər hələ mənə tapşırırdı ki, ata, nə vaxt mən istiqamətləndirərsən harasa. Mən özüm hara düşərəm. 13 yaşından idmanla məşğul olmuşdum, boksa getmişdim. Və mənə də deyirdi, ata, sən məndən fəxr elə, manqal ürəkli oğlum var. Elə cənab mayorun özü bu şücaətli oğlana banklardan birində mühafizəçi vəzifəsində işə düzəlməyə yardım edir. Heç işi də pis deyildi. 600 manat məvacib alırdı mübariz. Amma o heç cür döyüşmək, intiqam almaq hissini, planlarını unutmurdu. Əskərliyini bitirməsinə, artıq rahat işə düzəlməsinə baxmayaraq, mübariz ön cəbhədə vuruşmağı planlaşdırırdı. Bu his onu o qədər alüd etmişdi ki, o bəzilərin arzusu olan rahat işdən ayrılıb yenidən hərbiyə qayıtdı. Ona işə qayıtmağı təklif edən valideynlərinə bildirdi ki, mən işdən çıxanda demişəm ki, gizir olacam. Sözümü geri götürə bilmərəm. Zəngilədi, lövbüyüm, çıxıram, mən gəlim, hərbiyə gəldim. Dedim, ay bala, işin yaxşı, yaxşı əl-ayağı quru, yaxşı işdi, çıxma işindən. Dedi, yox.
bir il elə bir ki, qoyub getdi, o bir Beybət məscidində işlədi. Bağban işləyirdi orada. Oradan da məşqə gedirdi, məşqindən əl çəkmədi. Bir il soğuşundan sonra yenə dedi, getməliyəm, hərbiyə mümkündür. Mübariz idmanla uşaqlıqdan məşğul olurdu, amma heç nə bu dünyada əbəs yerə baş vermir. Yəni, məqsədinə çatmaq üçün bu idmanla məşğul olur. İdman fəaliyyəti elə idi ki, çox prinsipial idi. Məsəl üçün, həmişə istəyərdi ki, məndən üstün olsun. Yəni, məndən yaşda çox balaca idi. Ona görə istəyirdi ki, özün mənim kimi, mənim gücümdə hiss eləsin. Hələ uşaq vaxtları. Məsəl üçün, mən turnişdə 20 dənə dartınanda o istəyir ki, 25 dənə dartınsın.